hallarda yenə, yəni ölkənin bir nömrəli məsələləri sərhəddə baş verən məsələlərdir. Hər nə qədər sərhədimiz rəsmi olmasa da, şərti sərhədlərdə gedən məsələlər təbii ki, əhalini çox narahat edir və çox qəribədir. Biz əslində Azərbaycan Respublikası Müdafiə Nazirliyindən belə bir xəbər almadıq, amma ötən həftə bütün media yazdı ki, Cəbrayıl istiqamətində pualar havaya qalxıb, artilleriya atəşləri açılıb. Bu reallıqda baş vermişdir. Ümumiyyətlə, mən istəyirəm bunu birinci bəyan eləyək. Olmuşdur belə bir hadisə? Baxın, bizim tutaq ki, Laçında, Kəlbəcərdə olan qoşunlarımız var. Bu qoşunlar təlim keçməlidir mi? Təbii. Yaxşı, onlar gedib ön xəttdə təlim keçə bilməz ki, onları arxaya çıxarmaq lazımdır, onlara geniş meydan vermək lazımdır, onlara manevr imkanları təmin eləmək lazımdır. Böyük ehtimalla həmin o eşidilən səs, küy qaldırılması. Cəbrayıldə nə var ki, biz orada pua qaldıraq? Cəbrayıldə düşmən yox, təhdid yox. Ön xəttdən söhbət gedir 100 kilometr arxada yerləşən bir ərazidə. Biz nəyə görə pua qaldıraq və s. Orada böyük ərazilər var, boş ərazilər. Bəli. Həmin ərazilərdə yəni, təlim... araz boyu, orada bütün ərazilər... Bəli, təlim keçirildiyimiz ərazilər var. Araza da çox yaxınlaşmırıq ki, İran tərəfin şeyini. Amma təlim keçmək üçün öz ərazimizdə sərhəddən 5 kilometr bərdə istədiyimiz fəaliyyəti rahatlıqla həyata keçirə bilirik. İkincisi, puaların qaldırılması, indi artilleriya atəşinin nizamlanması üçün biz müharibədə də bunu eləmişik. İndi də pualar qalxmalıdır. Yəni, artilleriya atır, pua çəkir, məlumatı ötürür. Heyət 50 sağa, 50 sola və s. nizamlamağı həyata keçirir. Yaxşı, bunlar niyə Müdafiə Nazirliyi, məsələn, bu qədər manşet oldu? Niyə bu haqda informasiya yayılırlar sizin fikrinizcə? Yəni, bu bir böhran vəziyyəti yaradır Azərbaycanda. Bir həyəcan yaradır, terror başladı, müharibə başladı. Nəyə lazımdır bu xəbərləri? Şəxsən məndə belə bir problem yaranmır. Mənə gələndə elə bir məlumat... Sizin də ayrı da, sizin informasiyanız ayrıdır. Götürürəm, ərazi ilə əlaqə saxlayıram, Müdafiə Nazirliyi ilə sorğu verirəm. Adam üstün Allah var, bəziləri ay mətbuat xidməti cavab vermir. Gecə saat 1, 2, 3, bir də görsəm 5-də belə səhər üzü cavabını, yəni cavablandırırlar. İndi vətəndaşların bu informasiya çatma imkanları gəlir. Amma ölkə içərisində... Saytlar da mütəxəssisə müraciət eləməlidir ki, yəni doğrudan mı Azərbaycanda hələ də məlumdur ki, orada baş verənlərə ən tez reaksiyanı kim verir? Yəni bu səhifəyə baxanda məlum olmur ki, amma Azərbaycanın ən belə sayğın seçkin saytları, qəzetləri manşetdən verdilər ki, Cəbrayıl istiqamətində gərginlikdir. Ola bilir, biri verir. Olur ki, mən tutaq ki, həmin an düşürəm efrə və yaxud da hansısa bir tədbir olur, 3 saat, 4 saat telefon olur sönmür. Reaksiya verə bilmirəm də, verirəm, ha, bu biraz gecikmiş ola bilir. Amma əksər məsələlərə mən belə deyək də, anidən, qısa müddətdə verirəm ki... Yəni bu sizin bütün hallarda sizin vəzifəniz deyil də, bunu etməli olan qurum var və biz istəyirik. Bəli, yəni məqsədimiz odur ki, biz media olaraq səhih informasiya ilə məlumatlandırıla və cəmiyyətdə bir çaşqınlıq və cəmiyyətdə bir çaşqınlıq yaranmasın. Mina partladılırsa, deyin ki, filan ərazidə bu vaxtı, filan vaxtı, bu vaxtı təlimlər keçiriləcək, ona görə də partlayış, və yaxud da filan ərazidə partlayış səsləri eşidə bilər, bu təlimlərlə bağlıdır. Bitdi, getdi, auditoriya sakitləşdi. Bəzən də biriləri sanki Allahındandır ki, bu mağarədə rəsmi məlumat yoxdur, nə istəsəm yaza bilərəm, poza bilərəm. Bu da doğru olur. Çox yanlış bir şey. Dəqiqləşdirmək lazımdır. Həssas yerdir, həssas mövzudur. Bu qədər düşmənin təxribatları fonunda bir partlayış eşidilir, pua qalxır, artilleriya hərəkət edir. Təbii ki, təlimlər ordunun həyat tərzidir. Bu davam edir. Bu dəqiqədə təlim gedir. Bax, haradasa bu dəqiqə nə isə baş verir. Amma olur ki, bu döyüş atışlı təlimdir. Var ki, sadəcə təlimdir. Bəzən atəş olmadan da keçirilir.